Bir sayılı sağlamlıq imkanları məhdud uşaqlar üçün sosial xidmət müəssisəsi normativ üzrə 200 çarpaylıq olmaqla əqli və fiziki sağlamlığı məhdud olan uşaqların yaşaması üçün yaradılan bir dövlət müəssisəsidir. Müəssisə 1984-cü ildən Mərdəkan qəsəbəsi, Əzizbəyev küçəsi 84 ünvanında fəaliyyət göstərir. 2010-cu ildə ölkənin birinci vitse-prezidenti Mehriban xanım Əliyevanın təşəbbüsü ilə təmir olunub, müəssisədə yenidən qurma işləri görülüb, müasir avadanlıqlarla, müasir yataq rejimləri ilə qida normativlərinə təmin olunubdur. Uşaqlar müəssisədə daima yaşayırlar. Ümumiyyətcə, yaşına, cinsinə, xəstəliyinə, diaqnozuna görə qrup şəklində yaşayırlar. Uşaqlar ilkin olaraq səhər yuxudan durduğu zaman onlara gigiyena xidmətləri göstərilir və sonra səhər naharı olur. Və sonra onlar müxtəlif tədbirlərə cəlb olunurlar. Müxtəlif dərnəklər fəaliyyət göstərir. Musiqi, konferans zallarımız var, idman zallarımız var. Uşaqlar bu dərnəklərdə əmək qabiliyyətlərini formalaşdırırlar. Onlarda olan fitri istedadlar üzə çıxır. Musiqidə müxtəlif musiqi alətlərində ifa edirlər, rəqs proqramları qururlar. Əmək dərnəklərində ağacdan yonma, muncuq dikmə, müxtəlif fiqurların düzəlməsi ilə məşğul olurlar. Uşaqlar ölkədə və ölkədən kənarda keçirilən idman yarışlarında iştirak edirlər. Tenis, bosiya, yüngül atletika, futbol yarışlarında və gözəl nəticələrlə geri dönürlər. Müəssisə 5 yaşdan 18 yaşa kimi uşaqları qəbul edir. 18 yaşdan sonra, yəni bizim uşaqlar sağlamlıq imkanları məhdud olduğu üçün onları ya ailəyə qayıtmalıdırlar, ailə götürməlidir, əgər ailəsi varsa. Və yaxud da ki, digər 18 yaşından yuxarı psixonevroloji sosial xidmət müəssisələrinə köçürürlər. Nisbətdə ailəsi olan uşaqlar əlbəttə çoxdurlar. Yəni dövlət elə bu müəssisəni bu ailələrə kömək üçün yaradıb. Çünki bu uşaqlara 24 saat baxım lazımdır. 24 saat qulluq lazımdır. Ailələr gəlirlər, istəyəndə uşaqlarını görürlər, ev tətillərini apara bilirlər müəyyən müddətdə. Burada bugünkü gün 171 nəfər sağlamlıq imkanları məhdud uşaq yaşayır.